Sabah Kürdəmir, Göyçay və İsmayıllı rayonlarının bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq. RTV xəbər verir ki, bu barədə Azərqaz məlumat yayıb. Bildirilib ki, Kürdəmir, İsmayıllı, Talistan, Göyçay 2 və Göyçay 1 əhali ölkü qovşaqlarından qidalanan qaz təchizatı şəbəkəsində Təmiz Qaz Qapalı Səhmdar Cəmiyyəti tərəfindən aşkar olunmuş qaz sızmalarının ləğvi, həmçinin qaz xəttinin yerinin dəyişdirilməsi ilə bağlı fevralın 14-də saat 09:00-dan işlər başa çatana qədər Kürdəmir, Göyçay 1 əhali ölkü qovşaqlarından və Göyçay 2 ölkü qovşağından qidalanan orta təzyiqli əhali qaz xəttindən qaz təchizatının dayandırılması nəzərdə tutulub. Həmçinin fevralın 15-də saat 09:00-dan işlər başa çatana qədər İsmayıllı ölkü qovşağından və Talistan ölkü qovşağından qidalanan orta təzyiqli əhali qaz xəttindən qaz təchizatının dayandırılması planlaşdırılır.